Ağalı kəndindən olan bir qrup sakin öz vətənlərinə qayıtdılar və əməkdaşımız Sevinç Vaqif qızı Zəngilandan bizi salamlayır. Salam Sevinç Vaqif qızı. Hər vaxtınız xeyir olsun, dəyərli tamaşaçılarımız, xalqımızın, millətimizin gözü aydın olsun. Bugün tarixi bir gün yaşayırıq və tarixi bir günə şahidlik edirik. Artıq böyük qaydışın ilk günü, ilk gecəsi məhz Zəngilanın Ağalı kəndi. Ağalı kəndindən başlayır və dünəndən etibarən APA TV-nin kamera və mikrofonları Zəngilanın Ağalı kənd sakinlərinin Qarabağa böyük köç adlı köçünü işıqlandırır digər media nümayəndələri ilə birlikdə. Dünənləri Bakıdan Ağalı kənd sakinləri ilə gözəl bir reportajı sizlərə təqdim etdik. Minə xanımın və onun ailəsinin təəssüratlarını, yol üstü təəssüratlarını aldıq. Minə Mirzəyeva Ağalı kənd sakinidir və bugün bizimlə sevinərək, deyərək, gülərək Ağalı kəndinə gəlib. Və beləliklə şükürlər olsun bugünə. Bu torpaqda haqqı olan hər bir şəhidimizin ruhu qarşısında baş əyib, ayağımızı müqəddəs doğulub, böyüdüyümüz kəndlərimizə, yurd yuvalarımıza əbədi qoymağa başladığımız bir gündür və Minə Mirzəyeva ilə buradayıq. Bir daha xoş gördük sizi. Xoş gördük. Gözünüz bir daha aydın olsun. Çox sağ olun. Necəsiz? Dünən Bakıda, bugün doğma elə Obada. Çox gözəl. Sevincimizin həddi hüdudu yoxdur. Biz bu dəqiqə öz doğma yurt yuvamıza qovuşmuşuq, öz vətən torpağımıza ayaq qoymuşuq. İstəyərdik əylif bu torpağın, bu bəli, torpağından öpək, daşından öpək. İndi biz orada, mən soruşdum, orada bizim bulağımızın suyu idi. Mən əlimi qoyaraq o suya, istərsəməz sevinçisi, ağlamaq tutdu məni. Allah tala şəhidlərimizi rəhmət eləsin. Çox itkilərimiz olubdu, istər şəhidlərimiz olubdu. Öz yaxınlarımızı, əzizlərimizi itirmişik, buradan gedəndə tam başqa getmişik, qaydanda bir başqa gəlmişik. Yenə də baxmayaraq ki, yenə sevinirik, yenə sevinirik. Bugün kiminlə gəlmişik? Dünənləri dediniz ki, 9 nəfər ailə üzvlərinizlə birlikdə gəlmişsiniz. Yol boyu hansı hissləri keçirdiniz? Biz ayrı-ayrı marşrut xətləri üzrə hərəkət etdiyimizdən təəssüflər ki, yolda sizlə görüşə bilmədik. Amma bilirəm ki, hər kəs çox nigaran, çox böyük bir həyacan və çırpıntı ilə gəlirdi. Yəqin ki, saatları, dəqiqələri sayırdı. Bəli, mən də öz iki övladım, iki gəlinim, 4 nəvəm, özüm, 9 ailə üzvümüz var bizim. İnşallah burada yaşamaq üçün gəlmişik. Biz burada qrup yaratmaq üçün gəlmişik. Nəsib olar yəqin ki. İnşallah. Saxsalamakçılıqla dəyərli tamaşaçılarımız, biz növbəti dəfə inanırıq ki, elə bu gecə Minə xanımı evində də çəkəcəyik. Bu dəqiqə düşmüşük Zəngilan torpağına və diqqətinizə çatdırım ki, bugün Ağalıya 10 ailə köçüb, 58 nəfər gəlib və qarşıdakı həftə ərzində təxminən 200 nəfərin öz elində, obasında yaşaması prosesi başlayacaq və bugün Ağalı ilk dəfə düz 30 ildən sonra öz sakinlərinə qucaq açıb. Gördüyünüz, bax bu ərazi Ağalı kəndinin mərkəzi binalarının yerləşdiyi bir ərazidir və burada artıq icra nümayəndəliyi, Kapital Bankın rəsmi nümayəndəliyi, Azərsel, insanların yaşaması üçün infrastruktur, Daxili İşlər Nazirliyinin bölməsi, qarşıda isə çox gözəl, müasir standartlara uyğun və pəncərəsi rəngarəng olan uşaq bağçası fəaliyyət göstərəcək. Burada digər kənd sakinləri ilə görüşmək üçün yaxınlaşacağıq. Xanım, xoş gördük sizi. Gözünüz aydın olsun. Necəsiz? Yaxşı, sağ olun. Laf yaxşı. Almıra Duvar Rahilə Ağaqlı qızı, Zəngilan rayonu Ağalı kənd sakini. Rahilə xanım, neçə yaşınız olardı buradan çıxanda? Mən buradan çıxanda 35 yaşım olardı. 4 körpə uşağla buradan çıxmışam. İndi 65 yaşım var. Apardığım körpələr 4-ü də ailəlidir, məktəb qutarıblar.
Yəni bir ailə gətirmişəm, balalarım, nəvələrimlə bir yerdə gəlmişəm. O biri övladlarım da bizim arxamızda, onlar da yavaş-yavaş gələcəklər. Gələcəklər. Bax, təbii ki, çox müqəddəsizdir və sizin yaxşı mənada bu günləri keçirdiyiniz sevincisini gələk yaşayasan ki, anlayasan. Yaşayasan ki, anlayasan bu sevincisini. Biz, bizə bu günləri yaşadan, 44 günlük müharibədə qalib çalan prezidentimiz, cənəb Ali Başkomandanımız İlham Əliyev cənəblarına, onun xanımına öz təşəkkürümüzü bildiririk. Şəhidləri, şəhid anaları, ataları qarşısında baş əyirik. Qazilərimizə can sağlığı arzuluyuram. Mən də bir şəhid bacısıyam. Bu günləri mən keçirmişəm. Sağ olun, çox sağ olun. Bu hissim, bəli, ruhları şaddır hər birinin. Mənim ata-anam Bakıda dünyasını dəyişdi. Onlar deyirdilər ki, valla biz görməyəcək torpaqların alınmağı. Siz görərsiniz, qayıdıb gedərsiniz, torpaqlar alınanda gedərsiniz. Qardaşın şəhid olduğu yerdə gedib bir gəzərsiniz. Oradan təsəllü alarsınız. İndi biz sevinirik ki, şəhidlərin qanı yerdə qalmadı. Biz sevincimizin həddi hüdudu yoxdur. Gedəndə göz yaşları ilə getmişik. Arazdan keçmişəm. 4 uşaq qucağımda, körpələr, birin bir yaş varıdır. Çox pis vəziyyətdə getmişik. İndi qaydanda sevinə-sevinə nəvələrimlə, 9 nəvəm var. Nəvələrimlə bir yerdə gəlmişəm. Sevinirlər mi? Sevinirlər. Balaca qızdır, 3 yaş yarımlıqdır. Deyir, mən gedirəm, anam, mən gedirəm Zəncilana. Onun mamasının anası, bunlar Ordubadlıdırlar. Deyirlər ki, Ordubadı istəmirsən, deyir, mən Zəncilanı istəyirəm, Ağalı kəndinə gedirəm. Çox sevinirlər, körpələr də çox sağ olun. Sağ əliniz digər məcburi köçkünlərimizin başına. Ağalıdayıq və ağalılarla birlikdəyik. Təbii ki, bax, görün. Gözəlliyə baxın, axşam çağıdır. Çox təşəkkür eləyirəm sizə, var olasınız. İnsanların sevincinin həddi hududu yoxdur. Diqqətinizə çatdırım ki, gördüyünüz, bax, bu ərazi artıq tikilib, qurulub. İnsanların istifadəsi üçün burada ilkin istifadə üçün bütün şərait yaradılıb. Hətta məlumat üçün diqqətinizə çatdırım ki, bugündən etibarən məcburi köçkünlərin bir hissəsi öz doğma yurt yuvalarına qayıtdı və 58 nəfərdən ibarət 10 ailə artıq Ağalı kəndinə köçür. Ümumilikdə isə onların sayı 41 ailədən 201 nəfərdən ibarətdir. 5 gün ərzində Ağalıya 201 nəfərin mərhələli şəkildə qayıtması gözlənilir və burada infrastruktur üçün demək olar ki, hər şərait var. Hələlik ki, bax burada, gördüyünüz bu meydanda çox gözəl bir şərait yaradılıb. İnanın ki, hava buz kimidir. Yəni, təxminən səhər saat 9-dan bu saata qədər yol almışıq və elə bilin doğrudan da cənnətdir. Həm axşam tərəfi çatmışıq, həm çox böyük həyəcanla gəlmişik, həm insanların elə bir burada hiss yaşayırlar ki, onları doğrudan da anlatmaq çox çətindir. Həm gürur duyursan, həm gözyaşları səni müşahidə edir. Çünki düz 30 il doğulduğun torpağa həsrət qalmaq, oradan ayrı yaşamaq, o havanı udmamağın ağrısını mən bilirəm. Və bugün, bax, burada operatorum Fariz Quliyevlə birlikdə hələ ki sizlərə Ağalı kəndinin mərkəzi icra strukturları yerləşən bir həyətindən canlı efirlə təqdim edirik. Ətrafdakı evləri təxminən bir neçə dəqiqədən sonra sizlərin diqqətinə çatdıracaq və artıq marketlər, aptek, demək olar ki, insanların zəruri ehtiyaclarını ödəməsi üçün hər şey var. Hələlik bu saata bizdən bu qədər, təxminən yarım saatdan sonra APATV sizə Ağalı kəndinin sakinlərinin məhz köçürülmə anını təqdim edəcək. Onların evlərindən canlı bağlantı edəcəyik və o hissi təkrar-təkrar
bir də sizinlə bölüşəcəyik. Bu saatda bizdən bu qədər. Mikrofon önündə Sevinç Vaqif qızı, kamera arxasında Fariz Quliyev. Xüsusi olaraq APA TV üçün Zəngilanın Ağalı kənd, Ağıllı kəndindən APA TV üçün.